Norveç və Avstraliyanın iki universitetinin birgə araşdırması insulin iynələrini tarixə qovuşdura bilər. Sydney və Norveç Arktika universitetlərinin alimlərinin apardıqları işlər nəticəsində yeməli insulin hazırlanıb. Nature Nanotechnology elmi jurnalında dərc edilən araşdırmaya görə yeməli insulini bədənə kapsul şəklində və ya görünməz nanodaşıyıcılar vasitəsilə şokolad parçasına yerləşdirməklə qəbul etmək olar. Taktikada iştirak edən tədqiqatçılardan biri olan Arktika universitetinin professoru Peter Markurt qeyd edib ki, insulini bu şəkildə qəbul etmək daha yaxşıdır. Çünki maddəni orqanizmin insulinə təcili ehtiyacı olan hissələrinə daha tez çatdırmaq mümkündür. Şprislə qəbul edilən insulin bütün bədənə yayılır və arzuolunmaz əks təsirlərə səbəb ola bilər. Bugün bir çox dərmanlar ağızdan qəbul edilsə də, şəkərli diabet xəstələri indiyədək bədənlərinə insulin vurmaq məcburiyyətində qalır. Nanodaşıyıcılara orqanizmə qəbul edilən insulinin mədədə parçalanması və buna görə də orqanizmin ehtiyac duyduğu bölgələrə çata bilməməsi olduğunu deyib. Tədqiqat çərçivəsində əldə edilən nəticələr bu problemi aradan qaldırır. Ağızdan qəbul edilə bilən yeni insulinin əvvəlcə qurt, siçan, siçovullar üzərində sınaqdan keçirildiyi, daha sonra babunlarda da sınaq apardığı bildirilib. Tədqiqatçılar deyirlər ki, uğurlu nəticələr alınsa, yeni insulin metodu 2025-ci ildən insanlar üzərində sınaqdan keçiriləcək.